Salam dostlar, mən Fərid Kazımdır. Bu PHP dərsində biz dəyişkənlərin məlumat növünü öyrənməyi, dəyişkənlərin məlumat növünü dəyişdirməyi və dəyişkənlərin daşıdığı dəyəri yox etməyi öyrənəcəyik. Əvvəla dəyişkənlərimiz necə məlumat növünü öyrənə bilərik, onu öyrənəcəyik. Əvvəla avans serverimizi aktiv edin, artıqdan nə aktivdir, sizə bir şey də deyəcəm. Artıq yəni burada kompüterdən, yəni www qovluğuna daxil olmaq yerinə burada VAM server ikonunun üzerine gəlin. Mouse'un sağ düyməsini klikləyin və burada www directory yazılan yerə yəni klikləyin. Avtomatik olaraq bizə www qovluğunu açacaqdır. Qovluğu açdıqdan sonra test qovluğuna burada daxil olaq. Index.php adında bir fayl var burada. Yəni bunu gəlin notepad editləri vasitəsilə açalım. Açdıqdan sonra PHP başlanğıc və bitiş etiketlərini yazalım və başla. Əvvəla dəyişkənimizin necə məlumat növünü dəyişdirə bilərik, bunu öyrənəyik. Bunun üçün getDay funksiyasından istifadə olunur. Yəni bu funksiyadan necə istifadə edə bilərik, onu öyrənəyik. Əvvəla bir dəyişkən yazalım. Ədəd 11 deyin və echo get type burada get type funksiyası mötərizələrin içərisində isə dəyişkənimizin adını yazırıq. Dəyişkənimizin adı nə oldu? Ədəd oldu və echo ilə də dəyişkənimizin daşıdığı dəyərin məlumat növünü bizə yazdıracaq. Yəni burada localhost-da daxil olalım. Oradan testə və gördü ekrana integer yazdırmış olduq. Və yaxud da bunun yerinə mesaj deyil. Salam olsun. Dünya. Yenə də echo get type mötərizələrin içərisində dəyişkənimizin adını yazırıq. Yəni bunu da ekrana yazdıraq. Ekrana string növünə daxil olduğunu yazdı. Artıq yəni dəyişkənin məlumat növünü necə hansı funksiyayla öyrənə bilərik bunu bildik. Və daha sonra isə dəyişkənimizin məlumat növünü necə dəyişdirə bilərik? Gəlin bunu öyrənəyim. Əvvəla yenə bir dəyişkən yaradalım. Adı olsun. Yenə bir mesaj yazalım. Ekrin yəni orada 1994-cü il yazalım. Və dəyişkənimizin məlumat növünü dəyişdirmək üçün setDay funksiyasından istifadə olunur. Bu funksiyanı necə istifadə edilirik? Bunu öyrənəyik. Yenə set set type mötərizə içərisində əvvəla dəyişdirəcəyimiz dəyişkənin adını daha sonra vergül işarəsini qoyuq və dırnaq işarələri arasında dəyişdirəcəyimiz məlumat növünü yazırıq. Yəni, məsələn, mən string növündən artıqlı, mən bunu integer növündə yazmaq, dəyişdirmək istəyirəm. Yəni, bunun üçün əvvəla dəyişkənimizin adını yazdıq, sonra vergül işarəsi, dırnaq işarə arasında da dəyişdirəcəyimiz dəyişkənin adını, dəyişdirəcəyimiz məlumat növünün adını məsələn yazırıq. Yəni, bura integer yazırıq və daha sonra isə echo mesaj deyim və ekrana əvvəla yəni buradan ekrana dəyişdirdiyimizdə nə yazacağını və daha sonra isə echo get type ilə də hansı növə
daxil olacağını bizə bildirsin. Və gördüyünüz ekrana 1994 yazdı və integer yazdı. Yəni burada mesajdan integer növünə daxil olan hissəsini götürdü. Yəni 1994 olan hissəsini götürdü. Ekrana yazdırdığını, daha sonra isə getter funksiyası ilə, yəni hansı növə daxil olduğunu bunu öyrəndik. Bu da bizə yazdı ekrana string integer növü. Və digər bir yolu isə, yəni setter funksiyasını istifadə etmədən dəyişdirmənin digər bir yolu da var. Bu da int, float və yaxud da ki string funksiyalarından istifadə edə bilərik. Məsələn, yenə ekrana nə yazalım? String yazalım. Bərabərdir. String əlində bir dəyişkən yaratdıq. Məsələn, olsun bu 255 tam. Məsələn, 15. Yenə nöqtə. FK 19 yazalım. Yəni, burada alfanimerik ifadələrdən ibarət olan bir dəyər yazdıq, bir string növü yazdıq. Əvvəla buradan integer növünə daxil olan hissəsini götürəcək. Daha sonra float burada nədir? Float yəni double deməkdir. Yəni eyni şeydir, ondalıq, yəni onluq ədədləri bildirir ikisində. Stringdəki elə bildiyiniz kimi string növünü bildirir. Gəlin bir-bir artıq bunları yazalım. Əvvəla integer yazalım. Bərabərdir. Mötərizə içərisində int və daha sonra isə dəyişkənimizin adı. Yəni, bunu yazılışı hər zaman belədir. Mötərizə içərisində məlumat növünə adını yazmalıyıq. Yəni, durub da bunu belə yazdığımız zaman bu artıq bizə xəta verəcək. Bunun düzgün yazılışı yəni, mötərizə içərisində məlumat növü daha sonra dəyişkənin adı yazılışıdır. Daha sonra bunu echo ilə ekrana yazdıralım. Get type integer deyil və ekrana yazdıralım. Hansı məlumat növündə daxil olduğunu və ekrana integer yazdır. Yəni dəyişkənimiz integer növünə aid olduğunu yazdır. Və read isə nə olsun? Float növündə götürəyim. Yəni double yazalım. Bərabər deyil. Mötərizə içərisində yenə float. Daha sonra yenə də dəyişkənimizin adı. Yenə bunu echo ilə ekrana məlumat növünü yazdıralım. Double deyil. Ekrana double növünə daxil olduğunu yazdırmış oldu. Və gəlin bir də artıq buradan string növündə olan hissəsini götürəyim. Yenə də str yazalım. Bərabərdir. Mötərizə içərisində string və dəyişkənimizin adı. Yenə echo ilə məlumat növünü ekrana yazdıralım. Və ekrana string növünə daxil olduğunu yazdı. Yəni artıq yəni necə dəyişdirmək, dəyişkənimizin daşıdığı dəyərin məlumat növünü necə dəyişdirə bilərik? Bunu bildik. Set type funksiyasından və yaxud da ki integer float string funksiyalarından istifadə edərək dəyişkənimizin məlumat növünü dəyişdirə bilərik. Və bundan sonra isə gəlin dəyişkənimizin daşıdığı dəyəri necə yox edə bilərik? Onu öyrənək. Yenə əvvəla bir dəyişkən yazalım. Məsələn, olsun bu maşın bərabərdir. Olsun, Camaro deyəyim. Əvvəla bunu ekrana yazdıralım. Daha sonra isə unset $ maşın deyirik
Burada unsiyet funksiyası dəyişkənimizin daşıdığı dəyəri yox etmək üçündür. Unsiyet yazılır. Mötəzi içərisində isə yəni yox edəcəyimiz dəyişkənin adı. Və echo deyirik. Ekrana yenə maşını yazdırırıq. Yəni localhost-da bunu yenə yoxlayalım. Və əvvəla üst hissədə yerimiz Camaro yazır. Və daha sonra isə bir xəta verir bizə və maşını dəyərinin tanımadığını bildirir. Yəni burada biz artıq dəyərimizi tamamilə yox etmiş olduq. Və sizə bir şey də deyim ki, yəni burada 2, 3 və daha artıq yəni dəyişkənimizi necə birdən yox edə bilərik. Yəni onu da deyim. Məsələn, burada yenə A deyəyim, bərabər deyir, D olsun. Məsələn, ədəd deyəyim, bərabər deyir, 11 olsun və s. və ilə xatırın dediyimiz deyim. Və unsiyet, mötəzi tərsində, yəni bir-bir dəyişkənlərimizin adını yazırıq, ancaq aralarında hər zaman vergül qoyacaq. Yəni, dolar maşın, dolar A, yenə vergül, dolar nə olacaq? Ədəd. Yəni, bunları da artıq bir-bir ekrana yazdırdığımız zaman, məsələn, gəlin, ədədi ekrana yazdıralım. Və onu silin. Və ekrana yenə də ədədin daşıdığı dəyəri tanımlanmadığını bizə bildirdi. Bu dərsimizdən də bu qədər. Gələn dərsdə görüşmək üzrə. Sağ olun.